Thank you.
Thank you.
Salam əziz dostlar, mehriban musiqiçilər, gözəl ağsaqqallar, bu toya gələnlər, bu günləri bu halilə sevinənlər, Xalid sevənlər, musiqimizə dəyər verənlər, fəsillərin ən gözəl fəsli olan bahar fəslinin elə gözəl günlərindən biri, 1 may, Sovet dövründə 1 may bütün dünya xalqlarının həmrəli günüydü. Bu gündə Xalid bu toyu ona görə birinə salıb ki, bu günləri musiqilərin həmrəli günüdür. Bir xahişlə, bir alqışlayaq bütün musiqilərimizi Xalid başda olmaqla. Azərbaycan musiqisində, Azərbaycan mədəniyyətində öz məhəbbəti ilə, öz sevgisi ilə, öz etikası ilə, öz dostluğu ilə hamının hörmət qazandığı, hamımızın dostluğu, hamımızın əzizi bu gündə bilirsiniz ki, bunlar iki qardaşdırlar. Yəni bu günləri gözəl məclisin ağsaqqalı, bəyimizin atası, hamımızın böyük hörmətli, gözəl şəxs, Əli ilə Həsənin babası, Zaminlə bugünkü bəy olan Xalid qardaşının atası, bir-bir hamını əl tutub xoş gəldin deyib, bir hökmdar məhəllədə bir alqış yapıram gözəl ağsaqqalı. Allah Tala balasını xoşbəxt eləsin. Mən də öz adımdan, hökmdar işinin adından, əyləşənlərin hər birinə, bütün musiqilərə xoş gəldin deyirəm. Xalid bizim dostumuzdur, əzizimizdir, fəxrimizdir. Mən bütün musiqilər adından, öz adımdan şəxsən bu gözəl insana dərin təşəkkürümü bildirəm ki, belə xoşbəxt evladlar var, belə gözəl etikalı, mədəniyyətli, belə gözəl qabiliyyətli evlad. Baş əyirəm sizin qarşınızda ki, bu günləri yaxından sizinlə tanış oldum, hökmdar müəllim. Allah bağlarınızı xoşbəxt eləsin. Doğrudan da gözəl gündür, qiymətli gündür. Hökmdar müəllim də Azərbaycanımızın muğam beşiyi olan, yetirmək istəyirəm ki, Qarabağımızın, Ağdamımızın,